Merve için sözü Azerbaycan Respublikası'nın Tahsil Nazırı Profesör Mısır Merdanova verir. Hürmetli Nazırımızı mikrofona davet ediyorum. Hörmətli qonaqlar, əziz şagirdlər, xanımlar və cənablar. Mən öncə bu gün bu salona təşrif buyuranların hər birinə Azərbaycan Respublikasının Təhsil Nazirliyi ilə Çağ Öyrətim İşlətmələri Şirkətinin dəvətini qəbul edib bizimlə birgə olduqlarına görə öz təşəkkürümü bildirirəm. Bugünkü görüşdə artıq burada qeyd olunduğu kimi qardaş Türkiyədən çoxsaylı qonaqlarımız iştirak edir. Mən onların hər birinə öz adından Azərbaycan Respublikasının Təhsil Nazirliyinin rəhbərliyi adından və sizin hər biriniz adından böyük zəhmət çəkib, uzaq yol qət edib, bizimlə birgə olduqlarına görə bir daha təşəkkür edirəm. Hörmətli Adəm bəy dediyi kimi, bu gecə Azərbaycanda artıq 7 ildir davam edən və Çağ Öyrətim İşlətmələri Şirkətinin rəhbərliyi tərəfindən həyata keçirilən Azərbaycanda fəaliyyət göstərən çoxsaylı liseylərin məzun günü qeyd olunur. Yəni, bu il həmin liseyləri bitirən şagirdlər onların valideynlərini və müəllimlərini təbrik etmək üçün bu möhtəşəm salona toplaşmışıq. Mən bu il həmin liseyləri bitirmiş bütün şagirdləri, eyni zamanda Azərbaycanın orta məktəblərini bitirmiş şagirdlərimizi, onların valideynlərini və müəllimləri ürəkdən təbrik edirəm. Onları salamlayıram və arzu edirəm ki, belə xoş günlərimiz, belə xoş məramlarımız daha çox olsun. Doğrudan da may ayı Azərbaycan xalqı üçün çox gözəl aydır, çox xeyirli aydır, çox uğurlu aydır. Uğurludur ona görə ki, xeyirlidir ona görə ki, məhz may ayında 80 il bundan əvvəl may ayının 28-də şərqdə ilk dəfə olaraq Azərbaycanda müstəqil, demokratik Azərbaycan Xalq Cümhuriyyəti yaradılmışdır. Eyni zamanda may ayında burada artıq deyildiyi kimi Azərbaycanın böyüyü Azərbaycan xalqının bugün Azərbaycan xalqının müstəqil dövlətinin yaradılmasında əvəzsiz xidmətləri olan Heydər Əliyevin 75 illiyini biz qeyd etdik. İcazə verin, mənə verilmiş fürsətdən istifadə edərək bu gün Azərbaycanın bütün təhsil işçiləri adından Azərbaycanda fəaliyyət göstərən bütün məktəblər və onların rəhbərləri adından Azərbaycan Təhsil Nazirliyi adından möhtərəm Prezidentimiz Heydər Əliyev cənablarını 75 yaşı münasibəti ilə ürəkdən təbrik edək, ona müstəqil Azərbaycanın
daha da möhkəmləyilməyi və çiçəklənməsi naminə möhkəm can sağlığı və daha böyük uğurlar arzulayır. Mən bugün toplaşdığımız məclisin mənası barəsində bir şikayət etmək istəyirəm. Bugünkü məclis bir daha sübut edir ki, 18-ci ildə, 1918-ci ildə o çətin məqamlarda bizə həm hərbi sahədə, həm digər sahələrdə yeganə bir arxa var idi, yeganə bir kömək var idi, yeganə bir qardaşımız və dostumuz var idi, o da qardaş Türkiyə və Türklər idi. Bugünkü məclis və Azərbaycanın bugünkü həyatı bir də onu göstərir ki və məhz bu gecə toplaşdığımız məclis ona dəlalət edir ki bu gündə qardaş Türkiyə, qardaş Türklər bizimlədir və bugünkü birlik 1918-ci ildə daha möhkəmdir, daha əbədidir və bu birlik həm təhsil həm el, həm digər sahələrdə getdikcə daha da möhkəmlənir və biz həm Azəri türkləri, həm Türkiyə türkləri 1918-ci ildə buraxılmış səhvləri bugün bizim buraxmağa nə mənəvi, nə digər ixtiyarımız yoxdur. Və bu birlik elə möhkəm olmalıdır ki, heç bir düşmən qüvvə, heç bir bizi özü götürməyən qüvvə bu birliyin arasına girə bilməsin və Azərbaycanın bugünkü müstəqilliyi, bugünkü möhkəmliyi, dünyada Azərbaycanın bugünkü səviyyədə tanınması daha da inkişaf etməlidir, daha da möhkəm olmalıdır və bu möhkəmliyi yaradan, qoruyan, onu daha da möhkəmləndirən Azərbaycan Respublikasının prezidenti Heydər Əliyevə eşq olsun, Türkiyənin prezidenti Süleyman Demirel'ə eşq olsun. Bizim qarşıladığımız əsr, yəni 21-ci əsr, bu əsrdə heç bir dövlət tankı ilə, topu ilə meydan oxuya bilməyəcək. O devlet üstün olacaq ki, o devlet tanınacaq ki, onun daha mükemmel, daha müteşəkkil təhsil sistemi olsun. Bu sistemi yaratmaqda sizin hər birinizə və bu məclisi təşkil etməkdə böyük zəhmət çəkmiş Çağ Öyrətim Şirkətinin üzvlərinə, onun Bakıdakı prezidenti Alim Bəyə müvəffəqiyyət arzulayıram. Hamınıza möhkəm can sağlığı.